Xoşbəxt olaq. Belə adlanır bu mahnı. Buyurun Vətənə xanım. Buyurun. Sen benim ömür yoldaşımsan, Tanrı'dan kısmetim alım yazımsan. Bugünden hem demim can yoldaşımsan, başımın tacısan, sen öz yarımsan. Gel hoşbeht olak bir dünya bırak, en çetin gün güzel günde bir yerde olak, el ele tutak, göz göze bakak, hiç ayrılmayak, bir adımlayak, ömür yollarında, hayat yollarında. Oxuyarkən bu mahnını indi bilirsən nə düşündüm? Fikirləşdim sənin toyundu. Mən bu mahnını sənin toyunda oxuyuram. İnan onu fikirləşdim. Sevinç xan da bunu oğluna həsr eləyib bir ana kimi deyir, mən gözümü yumanda fikirləşdim ki evladımın toyudur. Ay nə yaxşı, nə yaxşı. Çox çox gözəl bir mahnıdır. Biz də sizə uğurlar arzu edirik və bu iş birliyinizin birinci mahnısıydı. İnşallah davamı da olacaq. Bütün arzularınız həyata keçsin. Mətanət xanım, o cümlədən bizim digər sənətçilərimizin il sizin üçün uğurlu olsun, gözəl mahnılarla dolu olsun. Amin, amin. 2011